Binəqədi sakini Xalətdin Əvəzoğlu 8 ildir ki, vərəm xəstəliyindən əziyyət çəkir. Onun şikayəti səhiyyə sistemindəki özbaşınalıqlarla bağlıdır. Xalətdin Əvəzoğlunun sözlərinə görə, vərəm dispanserindəki həkimlər onları qanlı döşəklərdə yatızdırır. Bundan əlavə, saat 16:00-dan sonra bütün xəstəxana heyəti xəstəxananı tərk edib gedir. Mən Kuhu Xalətdin Əvəzoğlu, hal-hazırda Binəqədi qəsəbəsində sentralində yaşayıram. Telefon nömrəmi yazın 055-642-45-10. Mən 8 ildir vərəm xəstəsiyəm. Biz vərəm xəstələrin bilə-bilə xəstələrin vəziyyətini ağırlaşdırır. Sonra onlarda pul mənbəyi kimi istifadə edirlər. Sonra da bizi ölüm düşərgələrinə, yəni ölüm xəstəxanalarına göndərirlər. Xəstəxanalarda bizə heç bir köməli eləmirlər. Hətta xəstəxanalarda saat 4-dən sonra növbəçi həkimlər də olmur. Sizdən xahiş edirəm, gedin yoxlayın. 9 nömrəli, 6 nömrəli xəstəxana, bütün döşəklər, qanlı döşəklərdirlər. Qanlı döşəklərin üstündə bizi yatızdırırlar. Ha, belə şey olar, hanı hökumət? 9 nömrəli xəstəxanada yatdım, orada saat 4-dən sonra bir dənə həkim olmur. Xəstənin vəziyyəti ağırlaşanda, xəstə canı ilə əlləşəndə xəstəni yanına təcili yardım çağırırlar. Təcili yardım mənə çağırırlarsa, mənim xəstəxanada dərmanlarım zarım var. Bizim lazımsız dərmanları nə təcili yetizdirirlər, illərlə yetizdirirlər. Kapistan altında dərman var. Onu 3 il yarım mənə vurandan sonra həkim gəlir, deyir ki, 8 ay vurubsa, 8 ay bu dərmanla istifadə edirsə, saxlayın. Qədər 3 il bunu yemişəm, vurub mənim böyrələrimi çıxardıblar. Sıradan çıxardıblar böyrələrimi. Bir sözlə, Azərbaycanda faşizmdir. Vərəm xəstələrini sağaldan həkim yoxdur. Bizi bilə-bilə pulumuzu alırlar. Dövlət bizə ayıran pulları, qlobal fond bizə ayırdığı pulları oğurlayırlar. Birincisi, Səhiyyə Nazirliyində Viktor Qasımov var. Respublika üzrə vərəm xəstələrin dərmanlarına paylaşdıran, nəsib eləncə, o dərman işlərinə o baxır. İkincisi, onun köməkçisi, bir nömrəli vərəm xəstəxanasının baş həkimi Yavər Şıxəliyev. Üçüncü, Vərəm İnstitutunun direktoru, baş direktoru Həqiqət Qədirova, baş həkimi İmam Rızayev. Bunlar hamısı cinayətkardırlar, qardaş. Yoxlayın, baxın, görün, Azərbaycanda hansı vərəm xəstəsini sağaldırlar. Bir ildə neçə nəfər vərəm xəstəsini sağalır, bir ildə neçə nəfər vərəm xəstəsini öldürüblər. Sizdən xahiş edəm, gedin yoxlayın, sənədləri qaldırın, baxın. Nə məsələdir, niyə bizi öldürürlər? Bu xəstəliyin əlacı var. Ancaq yerinə yetmir. 20 ildir öyle Qənirə Paşayevə danışır, televizor utanmaz, utanmaz. Deyir, 2000-ci ildən transplantasiya qərarı çıxıb, İndiyəcə yerini yetirmirlər. Niyə yerini yetirmirlər? Sigaretin, arağın, başqa məhsulların axşam qiymətini qaldırırlar, səhər yerini yetirirlər. Nə məsələdir bu? Hə? Niyə bu insanları öldürürlər? Uşaqları, qadınları, cavanları, qocaları, hamısını öldürürlər. Sizdən xahiş edirəm. Gəl mənim yanıma, hamısını sizə başım. Haradan oğur deyirlər, hamısı məhkəmələr bu cinayətkar həkim var, Viktor Qasımov. Sonra Xırdalanın poliklinikasının bir nömrəli baş həkimi var, Xırdalanın baş həkimi, Mehriban Qaralova. Qarab, anam, qardaş, məhkəmələr onlardan ondan it kimi qorxur. Allaha and olsun. Viktor Qasımov ona pulu verir. O da para verir məhkəmələrə. Məhkəmələr də
cinayətkarları müdafiə edir. Ölü xəstəyə ölüm hökmü verərlər. Yəni, ged öl günə. Belə şey olar. Apellyasiya məhkəməsi baxmır. Apellyasiya məhkəməsində, Sumqayıt Apellyasiya məhkəməsində Adil Abbasov. O, cinayətkarın böyüyü odur. Cinayətkarları müdafiə edir. Deyəm o kişi, burada mənə yalandan rəy veriblər. Ekspertiza yalandan rəy verib. Görmədiyim adamdır. Küçədən keçən adamı gətirir ki, gəl burada rəy ver. Nə məsələdir bunlar? Hə? Sadəcədən xaric edirəm, gəlin məni ilə maraqlanın. Bir nə qədər çəntrənlə də yaşayıram.